Xəbər verildiyi kimi, mayın 26-da Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzlərə kəndi arasından keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat-diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədinin pozulması və digər qanunsuz hərəkətlərlə bağlı Baş Prokurorluqda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. APA İnformasiya Agentliyi xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Baş Prokurorluğu məlumat yayıb. Baş Prokurorluğun İstintaq İdarəsində Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu, Hovakimyan Harit Yuriqi və Qazaryan Karen Oşuti təqsirləndirilən şəxs qismində cəlb edilib və məhkəmənin qərarı ilə barələrində həbsqəti imkan tədbiri seçilib.